Bəli, Müslüm Maqamayev və Nəbi Xəzrinin Möhtəşəm bir Azərbaycan adlı əsəri və bu əsərə müraciət edən bizim Gənclər Üçün Oxu layihəsi və bu layihənin hal-hazırda yaradıcı heyəti bizimlə bərabərdir, studiyamızdadırlar və mən istədim təqdim edim ki, Cavan Gənclər Hərəkatı İctimai Birliyinin icraçı direktorunun mavini Murad Ağabəyli, Gənclər Üçün Oxu layihəsinin bədii rəhbəri Ümidə Abbasova və layihənin iştirakçısı Aydan Həsənova. Xoş gəlib, səfa gətirmişsiniz. Nur, zəhmət olmasa mən də qonaqlarımızı görərdim. Buyurun, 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 buyurun. Sabahınız xeyirli olsun. Və biz bugün Gənclik Üçün Oxu layihəsi haqqında söhbət açacağıq. İlk olaraq kimdən başlayaq? Buyurun, əlbəttə ki, Murad Ağabəyli. Biz əslində təşkilat olaraq belə bir layihənin Azərbaycanda keçirilməsini, daha fərqli formada keçirilməsini qərara aldıq və bu barədə Azərbaycan Respublikasının Gənclər Fonduna, bilirsiniz ki, ölkəmizin gənclər siyasəti, dövlətin gənclər siyasətinə verdiyi tövbə müxtəlif layihələrin təşkilatlar arasında keçirilməsində təbii ki, kömək olur və Gənclər Fondu bu, belə deyək, qrant ayıran qurumlardan, fondlardan biridir. Və biz müraciət etdik və Gənclər Fondu maliyyə dəstəyi ilə layihəni təşkil edilməyə başladı. Azərbaycanda bu tip layihələr təşkil olunub müxtəlif zamanlarda, amma biz daha bir qədər fərqli tərzdə istədik bu ifanı təqdim edək və bu ümumiyyətlə dünya praktikasında göstərilir. Və biz ilk mahnını bədii rəhbərimiz və komandamızla çox müzakirə etdik ki, hansı mahnı olsun və qərara aldıq ki, bu Müslüm Ağamayevin Azərbaycan mahnısından başqası ola bilməz. Bəli. Və başladıq işləməyə, uzun müddət layihə üstündə böyük bir komandanın əziyyəti oldu və klip çəkilişləri çox çətin bir proseslərdən keçdi, əziyyətli proseslərdən keçdi. Görüntüləri də izləyirik. Bəli, və hətta bu layihə bir çox tanımışlar da qatıldı, dəstək oldular sizə, bərabər çalışdınız və mükəmməl bir iş də o ərsəyə gətirdiniz və mən istərdim ki, hal-hazırda layihənin bədii rəhbəri Ümidə Abbasova ilə də bir balaca söhbət edək ki, layihənin ideyası haradan yarandı, necə yarandı və bədii rəhbər olaraq hansı hissləri yaşadınız, buyurun. Bəli, çox sağ olun ki, bizi bura çağırmışsınız, dəvət eləmişsiniz. Bu layihənin İdeyası Cavan təşkilatına fikrinə gəldi və bu haqda Murad bəyin sağ əli, Akif bəy zəng vurdu mənə, dedi ki, bəs Ümidə xanım, belə bir fikir var, bunu həyata keçirmək lazımdır. Çox fikirləşdi, çox döyüşdü ki, bəs hansı olmalıdır və yenə də Murad bəy demişkən, bu mahnını biz seçdik. Çünki ölməz sənətkarımız Müslüm Maqamayevın mahnısı və ifasında olan, gördüyünüz kimi hətta mahnının axırında Müslüm Maqamayevın öz ifası var. O mütləq olmalıydı. Çünki bu əfsanədir. Bu haqda fikirləşib, döyüşdük, filan elədik. Bu hələ 3 nəfəri biz bura gəlmişik. Əslində, bu mahnının üzərində işləyən bir 60-a yaxın insan var. Orkestr yoldaşlarım, dostlarım, hansı ki bu təmənnasız bütün gücünü verərək gəlmişdilər, proyektə yazırdıq. Bu proyektin, bu mahnının aranjımanını İsmail bəy Əsədov eləyir. İsmail Əsədov, salamınızı çatdırırıq. Seydarlı dostumuzu. Çox, çox. Hətta otururduq saat, gecə saat 3-ə, 4-ə kimi bizim musiqiçilər yazırdılar bu mahnını. Çox belə böyük həvəslə, böyük istəklə. Hamı, bütün ancaq istedadlı gənclərimiz bura qatılırdı. Çox gözəl. Və davam edəcəyim, Murad müəllim, ümumiyyətlə, birlik üçün oxu, təhsil üçün oxu, bu şüar altında belə layihələr həyata keçirilmişdir. Bu dəfə isə gənclik üçün oxu deyildi və gənclər də mütəmadi olaraq cəlb olundular bu layihəyə. Bu haqda da biraz məlumat verək. Çox gözəl bir şüardır, gənclik üçün oxu. Təbii ki, birlik üçün oxu layihəsi Azərbaycanda keçirilir və çox böyük marağa səbəb olub təbii ki, yəni və çox uğurlu aldım hər üç layihənin özü, birlik üçün oxunun hər üç mahnısının özü. Daha sonra Qarabağ üçün oxu olub
bu çox böyük səsdə yaratmışdı və baxış sayı kifayət qədər çoxdur və çox möhtəşəm iş qolub orada. Eləcə də təhsil üçün oxu və s. Və biz fikirləşdik gənclərlə işləyən bir təşkilat kimi bu layihənin sırf gənclərə aid edilməsin. Çünki digər adlı çəkilən layihələrdə təkcə gənclər ifa eləmir. Yəni orada tanınmış, yaşı daha çox olan ifaçılar da ifa edir. Amma bizim layihənin fərqi ondan ibarətdir ki, bütün komanda gənclərdən ibarətdir və gənc yaşında olan şəxslərdir. Və oradakı belə deyək, ifaçıların əksəriyyəti çox tanınır, gənc olsalar da. Və biz istədik onları daha çox tanınsınlar və bu istiqamətdə onlara daha çox biz də kömək ola bilək. Eləcə də biz mahnı seçimində müəyyən dəyişikliklər elədik. Yəni mahnı seçiləndən sonra onun aranjmanı Ümidə xanım dediyi kimi İsmail bəy aranjmanını elədi və aranjmanda biz gördüyünüz kimi bir neçə müxtəlif janrlar əlavə eləmiş. Əslində biz bu mahnını işləyərkən sonunun yaxşı olacağını ümid edirdik, amma əvvəlcədən bilmirdik necə olacaq. Çünki necə çox belə deyək, mahnı seçimi çox riskli mahnıdır. Yəni bu mahnını Müslüm Maqaməyevdən sonra hansısa bir formada dəyişmək əslində biz çox qorxurduq. Amma biz bütün hallarda istədik ki, bu gənclərin daha çox üstünlük verdiyi janrlarından olsun. Məsələn, biz rock əlavə etdik, caz əlavə etdik və s. Və bundan sonra biz baxdıq ki, hansısa bir qayda formada gənclər arasında sevildi mahnı. Çünki sosial şəbəkələrdə olan münasibətdən, maraqdan və s. Və biz mahnını 28 may Respublika gününə həsr etdik və həmin ərəfədə paylaşdıq mahnını və layihə davam edir belə deyək ki. Hal-hazırda bizim komandamız Ümidə xanım yeni layihələr üzərində çalışırsınız. Təbii ki, biz hazırda İndi efirdən açıqlamaq istəmirik, çünki strik daha çox sürpriz olsun bu. Çox maraqlıdır növbəti şüarı hansı adı altında yada keçiriləcək. Gəncə üçün oxu şüarı altında başqa ifalar. Çünki çox maraqlı adlar seçilir. Bəli, bəli. Başqa ifaların seçilir. Və hətta o dediyiniz kimi istedadlı gənclər ətrafınızda var. Onlardan da biri Aydan Həsənovadır. Aydan Həsənova həm də Akademik Musiqili Teatrının aktrisasıdır. Bu yaxınlarda da studiyamızın qonağı olmuşdu. Yeni tamaşa üzərində çalışırlar. Esmeralda rolunda tamaşaçıların önünə çıxacaq. Akademik Musiqili Teatrının repertuarı da bir çox tamaşalarda iştirak edir. Əgər biz danışdıqsa istedadlı gənclərimizdən Aydanın gözəl bir ifası var. Rauf Hacıyev müraciəti sevgilim deyir və biz də böyük məmnuniyyətlə istərdik ki, biz sizi mərkəzə dəvətliyə həm bizə həm də tamaşaçılarımıza sevgilimi ifa eləyəsiniz. Buyurun. Bütün sevənlərə də gəlsin. Görmüşəm səni mən sahildə sevgilim O vaxtdan getməyir gözümdən Suratın, ey gülüm Yadımda Otlara saldı yar Xəyalım məni Yadımda qaldı gül cəmalı Canımı aldı şuh cəlalı Otlara saldı yar Xəyalım məni Gəzəm bağçada səhər Əsirdi küləklər Heç olmaz hüsnünə bərabər Ətirli çiçəklər Yadımda Canımı aldı
Güzel ifadesine göre teşekkürler. Aydan Hanım, hareket sizden. Hareket edin. Bayağıdan bes güzel ifade eksiledir. Derhal gidip eleşirsiniz. Aydan Hanım, siz de bu layihede iştirak eden gençlerin sırasındasınız. Evet. Ümumiyyətlə təəssüratlarınızı bölüşək. Necə bir histi? Təəssüratlar çox, necə deyim? Yüksək seviyyədə. Yüksək seviyyədə çox sevinçli bir andı. Mən çox böyük fəxr edirəm ki, Murad bəylə bu layihədə çıxış elədim. Bütün gənclərin mən öz adımdan təbrik eləyirəm. Düzdür, onların hər biri bugün burada olmaq istədilər sadəcə olaraq. Onda gəl salamlarınızı çatdırıq onlara, bütün layihə iştirakçılarına. Hər birini təbrik eləyirəm. Onlar burada ola bilməsələr də biz onların yanında olarıq, narahat olmayın. Nə vaxt dəvət etsək, biz böyük məlumiyyətlə sizə dəstək olmağa hazırıq. Layihə rahat oldu mu? Məsuliyyətli idi. Çox məsuliyyətli idi. Mən sizə deyim, heç də yorulmadıq. Düzdür, bizim çəkilişlər fərqli formatda davam eləyirdi. Məsələn, caz səhnəsi gördüyünüz kimi, rock səhnəsi Qobustanda çəkildi. İki ay davam eləyir, hə, çəkilişlər? İki ay, bəli, davam elədi. Qobustanda olan çəkilişlər bir qədər... Bir gənc olaraq bu layihədə iştirak etmək sizə nə verdi? Uğurlar oldu. Uğurlar əldə elədik. Və yeni tanışlıq oldu, yeni tanışlıqlar oldu, əlaqələr yarandı. Həm də gənclik var axı burada. Gənclik olanda gənclik daha istiqanlı olur, daha mehriban olur və bir-birindən məsləhətlər alırlar, bir-birindən ünsiyyət qururlar, dostluqlar yaranır. Hətta sevgilər də yarana bilir. Yəni, bax, bu cür layihələrdən gözəl-gözəl mesajlar atmaq olur cəmiyyətə və mən istərdim ki, yanımda Diyan, dedilər ki, siz mənim yanımda olanda daha maraqlı gözəl görsənirəm, ona da görə Diyanım burada və istərdim, yeni bir festival keçirilməlidir Xəzərin sahilində, düzmü? Belə bir məlumat var. Bu festival əslində, belə deyək, yeni deyil, biz bunu Cavanın fəaliyyətinin bir hissəsi kimi hər il keçirir. Artıq bu üçüncü il keçiriləcək. Keçən il olmuşdu, ondan əvvəlki il də olmuşdu. Belə deyək, keçən il bu əslində gənclərin çox böyük marağına səbəb olmuşdu. Belə deyək, biz açıq hava altında bu ilk dəfə idi ki, Azərbaycanda belə bir formatda festival keçirilirdi. Xəzərin sahilində adı ilə. Və çox böyük səssədə yarandı və gənclər arasında çox sevildi bu layihə. Biz bunu Dəniz Kənarı Milli Parkda bulvar arasında keçirirdik və burada insanlar, gənclər, Bakı sakinləri giriş pulsuzdur təbii ki, onlar müxtəlif yeməklərini, içkilərini alırdılar, gəlirdilər dənizin sahilinə, biz onlara yoga matlar verirdik, otun üstündə otururlar və gənc ifaçılar manlar ifa edirdi və belə deyək, bütün yayın axşamlarını, gecələrini biz bir yerdə gənclərlə bütün yayın o istiliyini, yorğunluğunu, ilin yorğunluğunu üstümüzdən atırdı. Marağa səbəb olduğuna görə də, bax, belə silsilə şəkildə davam edir. Təbii ki, bizim təşkilatın əsas hədəflərindən, məqsədlərindən fəaliyyətimizi qurmaq istiqamətimizdən biri odur ki, biz gənclərin təklifləri ilə fəaliyyətimizi qururuq. Və biz bu layihə nə ediriksə, uğurlu tutsaq, gənclər bunu növbəti dəfə eləməyi bizdən tələb edirlərsə,
biz onların tələbinə təbii ki müsbət cavab verməliyik. Və mən istərdim ki qonaqlarım haqqında məlumatı bir daha nəzərinizə çatdırın. Cavan Gənclər Hərəkatı İctimai Birliyinin icraçı direktorun müavini Murad Ağabəyli, Gənclər üçün oxul layihəsinin bədii rəhbəri Ümidə Abbasova və layihənin iştirakçısı Aydan Həsənova. Mən sizə təşəkkürümü bildirmək istəyirəm və çox istərdim ki bu sıralamamızda məsəl üçün deyib sizə Gənclik üçün oxu elədirsə, təbiət üçün də oxu edəyək və həm də tamaşaçılarımıza, həm də insanlara təbiəti sevməyi, çünki təbiət də bizi yaşadır, biz də təbiəti yaşadırıq və bu layihə ilə də bağlı istərdim ki, sıralamalarınızda olsun, bu məndən bir təklif idi. Mən biraz əvvəl dediyim kimi, biz gənclərdən gələn təklifləri reallaşdırmağa maraqlıyıq. Mən də gənc sayı xaricəyirəm. Siz gənclərdən bu təklifi də biz təbiət çox məmnuniyyətlə reallaşdırmağa hazırıq və bunun üstündə bir komandamızda müzakirə eləyəcək. Müzakirə edin, əgər alınsa mənə də dəvət edərsiniz, mən də böyük məmnuniyyətlə iştirak edərəm. Əsas o da özünü gənc hiss eləyirsən, Elnur.